Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Xatırladım ki, studiyada sizinlə mənəm Günel İbadova. Xəbərlərə isə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda şiş, ağrı, varikoz varsa, o zaman 050-742-2233 nömrəsinə zəng edin və həkimin qəbuluna yazılın. Başlayaq xəbərlərimizə. Bu xəbərlə bağlı İngiltərədə çalışan azərbaycanlı alim həkimlə əlaqə saxladıq və bizə məhz bu xəbər haqqında məlumat verdi. Məsələ burasındadır ki, İngiltərədə uzun bir müddətdir fəaliyyət göstərən transgender uşaqların cinslərinin dəyişilməsini nəzarətdə saxlayan klinika var idi. O klinika bağlanandan sonra bu cür uşaqların müalicəsi şübhə altına alınıb. Məhz bu xəbərlə bağlı Londondan İlhamə Cəfərli ilə əlaqə saxladıq. Baxaq görək, hansı münasibəti bildirib, bu xəbərlə bağlı nələr düşünür? Transseksual uşaqların vəziyyəti getdikcə pisləşir. Bu fikri klinik psixoloq Dr. Eden Kelly deyib. O, transseksual uşaqlara nəzarəti öz üzərinə götürən İngiltərənin Milli Səhiyyə Xidmətinin doğru müalicə təqdim edə bilməyəcəyindən narahat olduğunu söyləyib. Böyük Britaniyada gender kimliyi problemləri olan uşaqlarla işləmək üzrə ixtisaslaşmış gender identifikasiyası inkişafı xidmətinin martın 28-də bir sıra şikayətlərdən sonra bağlanması və bu sahədə yeni klinikaların qurulmaması növbədə olanların siyahısını artırıb, deyə mütəxəssis narahatlığını bildirir. Növbədə olan 5000 uşağın prosesləri özəl xəstəxanalarda keçməyi təhlükəlidir. Çünki o tibb ocaqlarının mütəxəssisləri gender sahəsində ixtisaslaşmayıb və bu cür insanlarla çalışmayıblar, deyə Kelly bildirir. Müraciətdə həmçinin valideynlərə cinsin inkişafını bloklayan dərmanların internetdən alınmasının təhlükəli olmağı barədə xəbərdarlıq edilib. Mövzu ilə bağlı İngiltərənin Londonda çalışan azərbaycanlı uşaq cərrahı, tibb üzrə fəlsəfə doktoru İlhamə Cəfərliyə müraciət etdi. Doktor transseksual uşaqların İngiltərənin Milli Səhiyyə Xidməti tərəfindən nəzarətdə saxlamağı uşaqların sağlamlığının tam təminatda olmağına şərait yaradacaqmı sualına belə cavab verib. Bəli, doktor Kelvin dediyi kimi mövzu həssas olaraq qalır İngiltərədə də, çünki bu sahədə hələ də ixtisaslaşmış mütəxəssislər yoxdur və konsept olaraq gender identifikasiyası əhali arasında və həkimlər arasında anlayış kimi varsa da, bunun nə olduğunu dərindən differensiasiya etməsi çox çətindir. Bizim özümüzün son 3 ayda 2 xəstəmiz olmuş, ikisi də qız uşağı, 13-14 yaşlar arası. Birisi 2 dəfə kəskin qarın ağrıları ilə daxil olduqdan sonra və heç bir diaqnoz qoyulmadığı üçün bütün müayənələrdən sonra özünü oğlan olaraq hiss etdiyini bizə anlatdı və ailəsinin buna deməli qarşı çıxdığını. Bunlar Amerikadan köçmüşlər İngiltərəyə məxsus bu səbəbə görə. Digər qız uşağı isə bir müddətdən sonra yenidən özünü qız uşağı olaraq hiss etməyə başladı. Çünki onu məktəbdə problemlər yaşadığına görə oğlan olmaq istəyirdi. Ona görə dediyim ki, bu çox bir dərin bir mövzudur. Mütəxəssislər lazımdır. NHS-in bunun öhdəsindən necə gələcəyi ancaq zamanlı olacaq. Və psixoloqlar, hər xəstəxananın kliniki psixoloqu var. Bunlar bu üzrə mütəxəssisləşməmiş psixoloqlardır. Onların özlərinə də bu sahədə təcrübə lazım olacaq. Xatırladaq ki, İngiltərədə uşaqların cinsiyyət dəyişdirilməsi əməliyyatına icazə verilir. Ana bətnindən kənarda uşaqların yetişdirilməsi xəbərini sizə vermişdi, amma indi də sintetik uşaqlar yetişdirilir və bunun da kəşf eləmələrinin səbəbi o olub ki, ana bətnində uşaqların ekiz olmağının səbəbini tapıblar. Çox maraqlı bir xəbərdir. Düşünürəm ki, tibb elm artıq elə bir məcraya gəlib ki, sadəcə Səhiyyə televiziyasının izləyiciləri bu yeniliklərin və fərqliliklərin fərqindədir. Çünki o qədər də məlumatlar kütləvi informasiya vasitələrinə ötürür və bu yeniliklər demək olar ki, bir çox insanlardan gizli saxlanılır. Çünki hər zehin bu cür yeniliklərə hazır deyil. Nə düşünürsünüz ümumiyyətlə? Sintetik uşaqların, insanların yaranmağı bizi hara aparır, nəyə gətirib çıxaracaq?
Sintetik uşaqların yetişdirilməsində yeni mərhələ. Əkizlərin yaranma mexanizmi tətbiq ediləcək. Hollandiyalı tədqiqatçılar eyni əkizlərin necə əmələ gəldiyini kəşf edib, onlar orqan transplantasiyası və süni mayalanmada bu kəşfin çox faydalı olacağını bildirib. Bu kəşf sayəsində orqan nəqlini gözləyən xəstələr üçün uyğun toxumaların hazırlanması və süni mayalanmadan sonra eyni əkizlərin sayını azaltmaq mümkün olacaq. Hollandiyanın Maastricht Universitetinin tibb fakültəsi mütəxəssislərinin apardığı araşdırma Advanced Materials jurnalında dərc olunub. Araşdırma əvvəllər yaranan eyni əkizlərin necə meydana gəldiyini açıqlayıb. Alimlərin fikrincə, rüşeyim çox erkən mərhələdə sürətli böyüyürsə, eyni əkizlər əmələ gəlir. Maastricht Universitetinin mütəxəssisləri ana bətnindən kənarda ilk dəfə olaraq kök hüceyrələrindən sintetik insan əkiz embrionu hazırlayıb. Sürətlənmiş böyümə daha sonra plasentaya çevriləcək blastocist adlanan kiçik bir balon növündə baş verir. Bu kiçik balon çox sürətlə böyüyərsə, sonradan embriona çevriləcək hüceyrə yığını iki hissəyə bölünür. Mütəxəssislər 2018-ci ildə sıçanların kök hüceyrələrindən yetişdirilən ilk sintetik embrionu da yaradıb. Xatırladaq ki, keçən il İsrailli tədqiqatçılar eyni üsulu insanın kök hüceyrələrinə tətbiq edib. Süni orqanların yaranması erası bununla başlayıb. Alimlər xərçəngin müalicəsi üçün indi də qızıldan istifadə edirlər. Bunu necə icra eləməyi düşünürlər bilmək istəyirsinizsə, diqqətlə növbəti sujetə baxın. Krasnoyarsk alimləri xərçəngin müalicəsi üçün qızıl nano hissəcikləri hazırlayıb. Unikal xüsusiyyətləri olan biotipdə istifadə üçün bədxəstəli şişlərin müalicəsində kömək edə bilən material Rusiya Elmlər Akademiyasının Sibir bölməsinin Krasnoyarsk Elmi Mərkəzi mütəxəssisləri tərəfindən yaradılıb. Elm adamları bədən toxumalarına dərindən daxil etmək xüsusiyyətinə malik olan qızıl nano hissəcikləri sintez edib. Bu xüsusiyyət xərçənglə mübarizə üçün istifadə edilir. Qızıl nano hissəciklər digər materiallardan fərqli olaraq orqanizm tərəfindən rədd edilmir və ona zərər vermir. Qoşalaşmış 22 nanometr hissəcikləri infraqırmızı bölgədə işığı aktiv şəkildə udur və xərçəng hüceyrələrini məhv edir. Mütəxəssislər qeyd edib ki, yeni nano hissəciklərin istifadəsi onların idarə olunması üsullarının yaradılması üçün əlavə tədqiqatlar tələb eləyir. Krasnoyarsk alimlərinin Rusiya Elm Fondunun və Regional Elm Fondunun dəstəyi ilə apardıqları işin nəticələri The Journal of Chemical Physics jurnalında dərc olunub. Baş ağrıları tarixə qovuşur. İngiltərədə yeni kəşf olunan həblər nəticəsində insanların miqrendən demək olar ki, tamamilə qurtulduğu deyilir. Baxaq görək, bu miqrenlə bağlı xəbərimiz nədir və baş ağrı üçün həblərin tərkibində nə var ki, bu qədər konkret şəkildə baş ağrılarından insanları xilas edir. Şiddətli baş ağrılarına son sehirli həblər artıq İngiltərədə satışa çıxarıldı. Miqren üçün yeni müalicə üsulu yaradılıb, həb olaraq alınacaq dərman İngiltərədə istifadə olunur. National Institute for Health and Care Excellence kimi nəzarət təşkilatının sınaq müddətində bəzilərində təsirli olan dərmanın milli səhiyyə xidmətlərində istifadə edilməsinə, NICE Institute for Health and Care Excellence klinik nəzarət təşkilatının sınaq müddətində təsirli olan dərmanın milli səhiyyə xidməti tərəfindən istifadəsinə icazə verilib. Xroniki və epizodik miqrenin profilaktik müalicəsində istifadə ediləcək dərmanın tezliklə bütün insanlara əl çatan olmağı gözlənilir. Dünyada hər 7 nəfərdən birində miqren var. Miqren şiddətli baş ağrıları ilə özünü göstərir. İnsanın gündəlik fəaliyyətini çətinləşdirir. Qeyd edək ki, qadınlar kişilərə nisbətən miqrenə daha çox meyillidir. Qucaqlamaq depressiyanı azaldır, amma sadəcə insanları yox. Ağacları da, qalın yorğanı da, lap elə robotları da. Qucaqlamaq səndəmi insanda fiziki xoş əhval ruhiyə yaradırmış bu qeyri-adi və maraqlı xəbərimizi birlikdə izləyək. Qucaqlama depressiyanı azaldır. İnsanı, ağacı, yorğanı və hətta robotu da qucaqlamaq depressiyanı azaldır. Tədqiqatçılar deyir ki, toxunmaq ağrı, depressiya və narahatlığı aradan qaldırır. Meta-analiz göstərir ki, toxunuş zehni və fiziki yorğunluğu tamamilə aradan qaldırmağa qadirdir. Araşdırmaya əsasən bir dostun, doğmanın və ya sevgilinin bizi qucaqlamağı, nəvazişi, sinir sistemimizi rahatladır və narahatlıqlarımızı aradan qaldırır. Essen Universitetinin xəstəxanasının tədqiqatının həm müəllifi Dr.
doktor Helena Hartman Nature Human Behavior jurnalında dərc olunan tədqiqatda əvvəllər nəşr olunmuş 212 araşdırmanı əhatə edib və böyüklər üzərində 85, yeni doğulmuş körpələr üzərində 52 tədqiqatın statistik təhlilini araşdırıb. Təhlillər insanların sosial robotları, ağacları və ya ağır yorğanları qucaqlamağının da fiziki sağlamlığa faydalı olduğunu müəyyən edib. Okeandakı tullantılar o qədər çoxalıb ki, onları birləşdirsək, artıq dövlət əmələ gələr. Üzərində şəhərlər salmaq olar. Amma nə yaxşı ki, balaca bir məktəbli okeanın təmizlənməsi ilə bağlı bir ixtira edib və artıq təmiz okean bizim əlçatan arzumuz olacaq. Baxaq görək, ölkəmizə bu qurğular gətiriləcəkmi? Dünya okeanlarında plastik tullantıların kütləsi artıq ölkə əraziləri ilə müqayisə olunacaq həddə çatıb. 2013-cü ildə 17 yaşlı məktəbli okean sakinlərinə zərər vermədən onu təmizləyən gəmi qurğu icad edib və buna görə də məktəbin elmi sərgisində mükafat alıb. İndi isə həmin gəmi nəhayət ki, işə başlayıb. Hər il okeanda plastik tullantıların miqdarı 8 milyon ton artır. İlkin hesablamalara görə bu qurğu vasitəsilə dünyanın su hövzələrini tamamilə təmizləmək daha asan olacaq. Layihənin yaradıcısı qeyd edib ki, maşın 2000 metr uzunluğunda 600 metrlik üzən ox şəklindədir. Təmizləmə sistemi yalnız böyük plastik parçaları və balıq torlarını deyil, həm də kiçik zibilləri götürə bilir. Maşın suyun çirklənməsinin böyük hissəsini toplayan peyklər və sensorlar ilə təchiz edilib. Xatırladaq ki, okeanda və dənizlərində mövcud olan ekoloji çirklənmə insanların səhhətinə zərər verən ən vacib üç vasitədən biridir. Ümid edək ki, bu su hövzələrini təmizləyən qurğular tezliklə ölkəmizdə də istifadəyə başlayacaq. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini səhiyyə kanalında izləməyi unutmayın. Eyni zamanda xəbər oxumaq xoşunuza gəlirsə və sağlamlığınıza laqeyd deyilsinizsə, sağlamolun.az saytına da baş çəkin. Orada tibb xəbərləri həddindən artıq çoxdur və rəngarəngdir. Eyni zamanda xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Ayaqlarınızda ağrı, şiş və varikoz varsa, o zaman 050-742-2233 nömrəsi ilə həkimlə əlaqə saxlaya bilərsiniz. Verilişimizə baxdıqdan sonra xəbərlərlə bağlı hər hansı bir fikriniz varsa şərhdə yazmağı, bəyənməyi unutmayın. Çünki sizin geri dönüşləriniz bizim üçün çox vacibdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.